Kimin ağrıyır canı? Qoy çay içsin mərcanı deyib, dillərə dastan olan çay dünyaya Çindən yayılıb. Mənası da Çin otu deməkdir. Mandarin ləhcəsindən ça, Amoy ləhcəsindən te kimi tələffüz olunan bu söz Rus, Fars, Ərəb, Türk dillərindən müvafiq olaraq çayı, ça, şay və çay kimi tələffüz olunur. Avropada isə Amoy ləhcəsindən törəyən ingiliscə t, fransızca z, İspanca T, Almanca Z kimi mənimsənilir. Axar su mənasındakı çay isə əsl türk sözdür və su anlamı ilə bağlıdır. Çamur, çala, çilə və s. kimi sözlərlə səsləşir. Sözümüzün də hər zaman çay kimi dəmli, faydalı olmasına çalışacağıq. Sözümüz sözdür.